Mənim həmidə bir sualım olacaq. Amma o sualı verməmişdən əvvəl keçmək istəyirəm bizim Yusif dayımıza. Yusif dayı deyən kimi Nazikat xanım mikrofonu götürdü. Bir imkan ver. Nazikat xanım bugün Yusif dayı üçün xonça ilə gəlib, bərli bəzəkli. Sürprizlərlə gəlmişəm. Nə sürprizi? Yaxşıdır saat deyil, pissə deyil. Bilmirəm, yaxşıdır, pisdir, mənə elə gəl ki, yaxşı deyil. Nə mənada yaxşı deyil? İzah eləyim də, əvvəldən başlayayım ki, tamaşaçılarımıza da aydın olsun. Buyurun. Deməli, mənim İnstagram səhifəmin direktinə bir xanım yazmışdı. Hansı xanım? Kim idi? Zərəngül, sizin neyinizdir, Yusif dayı? Mikrofon, mikrofon. Mikrofondan danışın. Bizimdir. Qızınızdır. Zərəngül xanım mənə yazdı, oradan mən onun nömrəsini götürdüm və Zərəngül xanımla danışdım. Zərəngül xanım deyir ki, Yusif dayı orada nə deyirsə, hamısı yalandı. Yusif dayı, siz neçə təvəllüdsüz? Yalandı, onda mən durum gedim. Yox, neçə təvəllüdsüz? Sən otur, sözü de. Əslində də acıq eləyən gəlinlər kimi durum gedim, durum gedim. Söhbəti dedi, Yusif dayı. Sənə sual verir, cavab verir də, burada nə var ki? Yaşı dedi, Ona görə də Zərəngül xanım elə yazıb. Artıq əksik danışma. Neçə təvəllüdsüz, Yusif dayı? Yox, deyin də neçə təvəllüdsüz? Neçə yaşınız var? Mikrofona deyin. Neçə təvəllüdsüz, ay Yusif dayı? Ay Yusif dayı. Yusif dayının şəxsiyyət vəsiqəsinin... Şəxsiyyət vəsiqəsinin... 70 yaşın içindədir də. 70 yaşın içindədir. Yusif dayı 52 təvəllüddür, mayın 9-u, 72 yaşı var. Hə, nə olsun? 72, nədir ki? Nə fərq, 2 yaşda nə fərq edir ki? Zərəngül... Maşallah olsun, səndən məndən bir dəqiqə canı suludur. Nə olub bizim ona? Onlar mən danışıb, Peyman müəllim, onlar mən danışıb. Yusif dayı yazdım, 70 yaşı, uzun 72. Məsələ 2 yaşdan da gedir. Nə var ki burada? Burada 2 yaş oyana, 2 yaş. Onlar mən danışıb, müəllimə, çox xahiş eləyirəm. Mən 2 gündür bu məsələni araşdırıram, onlar mı mən danışım? Kimdir sənə zəngiyyən adam? Zərəngül, sizin qızınız. Sənə kim verib nömrəsini? Özü mənə verib nömrəsini, özü. Qızım onun nömrəsini, mən bilirəm onun nömrəsini. Qızı, İnstagram var, İnstagram. Yazıb mənə oran, əli, mən oradan zəng elədim ona. Yazıb. Xaş edirəm. Danışığı da var məndə, səs yazısı da var məndə. İstəsəz efirdən də verə bilərəm. Mənim balalarım nəsə görürəm, şaltay paltay. Deməli, Yusif dayını... Oğlu boş yürəm. Yusif dayının biraz bundan qabaq, Yusif dayının oğlu da zəng elədi Təbriz. Deyir ki, mənim balalarım şaltay baltay vırır. Xayiş edirəm, qatdalıyım qoyun palazın altına. Efirdə bayaqları ilə burada mən reklam vaxtında Yusif dayının oğlu da Təbriz zəng elədi və xayiş elədi ki, onu efirə qoşunlar. Mən prodüsora nömrəni vermişəm. Qoşacaq. Efirə qoşmaq istədi. Dedi ki, Yusif dayı haqqında bütün məlumatları verəcək. Rahat olma, sən hər dəqiqə qaçan gəlinlə Sən otur burada, nə rahat olma. O birisi qızı Yusif dayının hal-hazırda xəstəxanadadır və süni tənəffüs aparatına qoşulub Türkiyədə. Türkiyədə, deyil burada da. Çünki deyir o qız gəlmişdi bura, biraz yaxşılaşmışdı bu hadisələri, bu məsələləri sizin haqqınızda eşitdi və hal-hazırda onun vəziyyəti pisləşib, bəli, hal-hazırda Türkiyədə. Xeyr, hal-hazırda Türkiyədə. Nəzikət xanım, bir dəqiqə, bir dəqiqə zəhmət olmasa. Bir dəqiqə. Ola bilməz ki, siz Allah Atan evlənməyinə kimsə Biraz nağıl danışmayaq Biraz real danışaq Yox, bundan sonra başa düşürəm Hansı ki, İnstagramda çox şey Mənə də çox şey yazılar Hansı ki, həmən qızının ərinə Bu yetimin balası deyir ki Kürəkənlə Kürəkənlə nə qədər pul vermişdir 7500-də pul vermişdir 7500 pul vermir Xeyr, pul vermir Qız da deyir ki, pul vermir İstəyəndə deyir ki, Allah, get, şahidin yox, subudu yox. Bu da deyib, şahidim Allah. Qızın, subudu da, elən çiğdə sonu, sözündə sonu belə olur da. Zərəngül xanım deyir ki, həmin o 7500-ü deyir, atam deyir, heç kimə verib eləməyib. Sadəcə olaraq kürəkənlə dedi ki, sənin pulun çoxdur, sən türksən, mənə maşın al.
O sözü deyənin yeddi arxa dönəndən də rəhlət. Sizin qızınız deyir, müəllim. Mənim adıma bağlayanın da yeddi arxa dönəndən. Məndə səs yazması da var. Yusuf kişi neynir maşını? Yusuf kişi maşını sürə vaxt. Yusuf kişi bir dəqiqə arvad almaq istəyir. Maşın haqqında fikirəsiniz bir dəqiqə qalmadır. 7500 manatı verdim ona. Mənə də dedi ki, get şoförlüyü oxu, sənin pulun üstünə pulla qoyacaq, sənə yaxşı bir maşın alacaq. Tamam, müəllim. Müəllim, siz bu yaxınlarda əməliyyat olunmuşsunuz. Pulumu da vermişsən, gəl and iç Qurana. Denən bu Quran haqqı sən mənə pul verməyibsən. Tamam. Mən də əlimi belə basacağım Qurana, deyəcəm bu Quran mən yalan deyirəmsən, mənim tuağımı düzəsən. Yusuf müəllim. Allah sən tuağımı düzəsən. Bu yaxınlarda siz əməliyyat olunmuşsunuz. Pulumu danır. Əməliyyat olunmuşsunuz bu yaxınlarda. Əməliyyat olmuşam. Nə vaxt olmuşsunuz? Oktyabrın 16-sında əməliyyat olunmuşsunuz prostat vəzindən. Hadi kişi özünə maya qoyur da. Arvad alacaq, kişi özünə maya qoyur da. Nəyini məhz? Nəyə əməliyyat olunmalıdır, nə qalmadır, İlham müəllim, bunları mən özümdən demirəm, Yusuf kişi. Bunu sizin qızınız deyir ki, atam... Bəs o kişi uşaq dünyaya vəsilə olmasına köməli eləmək məqsədilə maya qoyur da. Onlar ancaq mənə işimi vurmaqdır. İndi bizim pulumuz yoxdur, özümüzə maya qoya bilirik. O kişi özümüzə maya qoyur da. Yazın Yusuf kişi, qalın səhtamın altında. Qız da deyir ki, o kişi deyir, o evlənə bilməz, belə deyir. Niyə evlənə bilməyir? Yox, deyə evlənsə də uşaq dünyaya gətirə bilməz. Androloqdan çoxdur. Mən androloqdan soruşmuşam, bəli. Androloq deyib ki, o kişi uşaq dünyaya gəlməsinə də vəsilə ola bilər. Qızı da başqa söz deyir. Maşallah, otu top kimi doyur. Aynı Zakir xan. Qızı da başqa söz deyir. Aynı Zakir xan. Düz demir qızı. Yanaqlarından qan damır. Sonra. Yox, bu yaşdan sonra o uşağı deyir ki. Yusuf kişinin qızı deyir ki, mənim atam utanmır. Öz də xirdə qızım da. Zərəngül, bəli, 37 yaşı var. Sizə bir söz deyir. Bəli, 37 yaşı olan qızınız. Esra xanım evlad arzulayır. Qız deyir ki, həm də ki, deyir ki... Esmə xama deyin ki, Yusuf kişi evlad arzulayır. İnşallah olacaq da, narahat olmasın. Və ondan başqa deyir ki, Yusuf kişi deyir, o birisi mənim anamı da döyüb həmişə. İkinci arvadın ruhiyyəndə həmişə döyüb. Gün vermir, ruhiyyə deyir, adı yemək vermirdi ki, sən köksən. Bu kişi də arvad döyən sifət var. Bu kişi mənim kimi arvadan qorxandır. Bax da, bax. Ancaq şərşəmata yaxdırlar, bax. Bir də qızı nə məqsədlə, niyə görə belə atasını, nə ilə məqsədlə? İkinci başını bası bizə danışdırar. Bir evlad niyə bu cür ataya qarşı düşmək? Qız deyir ki, orada yazırsınız ki. Şəkəs bir qadını götürdü, ona qorluq elədi. Yaxşı, necə arvad döyən Ay, sağ ol. O da elə pis olardı da, danışılmaz olardı. Yaxşı ər olub, yaxşı ata olub. Siz elə danışırsınız, elə bil ki, mən nəsə deyirəm, qızı dediklərini deyirəm. Siz deyirəm, Zakir xanım, düz demir axı qızı. Qızı düz demir, yox, düz demir. Gör nələr danışır, onu fikirləşin. Onu qızı deyir, ay Yusuf dayı. Narahat olma, Zərəngül deyir. Neynət deyir. Çünki onun övladları ondan qorxur ki, sabah Yusuf kişi bir uşağın dünyaya gəlməsinə vəsilə olacaq, o uşağın qeydiyyatını alacaq. Eyni zamanda. Yusuf kişinin də bütün əmlakı qalacaq o uşağa. Eyni zamanda, eyni zamanda. Qalmırlar bu kişi xoşbəxt olsun. İmkan ver, biz də danışaq, valla biz də bura çağırıblar ekspert kimi qadan alın. Yox, uşaq olandan sonra avtomatik olaraq qalır. Əlbəttə ki, qalacaq. Kəsən subyektiv fikri var, nə qədər panemika eləyir. Yəni ki, qızınız ondan əlavə Heç bacısının qırxı çıxmayıb. O gəlib orada deyir verilişə. Ay, dördüncü gün cümə axşamı qırxıdır. O deyir verilişə gəlib çıxıb ki, mən evlənmək istəyirəm. Onun deyir, heç bacısının qırxı çıxmayıb. Abi, sənə aidiyyət deyib o. Ay, Nəzəkət xanım. Toy çaldırır ki. Mən toy eləyirəm burada. Hardan bilək ki? Toy eləmir ki, bir dəqiqə. Toy çaldırır. Mən toy eləyirəm burada. Mən Yusuf kişini tanımıram. Söz tapırlar da, onu örgədirlər, ötürüklər ortaya. Bir dəqiqə sakit olun da hamınız, nə olar ki? Mən siz danışanda mən hörmətlə yanaşıram. Zaten tam düz danışmırlar. İlham müəllim mənə sual verir, imkan verir. Peyman, İlham müəllimin sualına cavab verir. Səs yazısı var məndə. Xanımla bütün danışığım 18 dəqiqə danışıqdır və 18 dəqiqənin səs yazısı məndə var. İstəsiniz təqdim edə bilərəm. Yaxşı, aynı Zəkat xanım. O xanım əgər sözü var idisə, bizim qaynar xəttimiz açıqdır. Bilirəm, mən onu dedim ona. Zəy vursunlar. Niyə danışmaq istəndir? Mən dedim, deyir ki, mənim ərim pürkdüm. Qulaq asın. Mən ondan deyir, biraz çəkinirəm, qorxuram, ona görə üzrə zəng vurmuram. Üzr istəyirəm, nədən qorxur ki?
Akşam mən 70, da akşam. Onda hər kəsənin öz evi, öz eşi ayrıdır. Aysa, ged otur yaxşı, öz evinə, ərinə, balalarına məşğul ol. Sən bu kişiyə nə işin bıraxır? Ultimatum göndərə bilir, qorxmur, amma zeyn vuranda qorxur. Amma bayaqları mən yenə də qeyd elədim. Reklam pauzasında oğlu Təbriz zəng elədi və dedi ki, mənə efirə qoşun. Təbrizi qoşun da efirə. Qoçancı da dayanır. Mənə yenə də zəng elədi ki, niyə qoşun? Qalada yaşayır, mən onun yanında qarım. Bir saniyə, bir saniyə, bir saniyə. Nəzgət xanım. Mən iki insana haqq qazandırmıram. Övladı haqqında bu cür darsan valideynləri və valideyni haqqında bu cür darsan evladları. Valideynin üzünə ağ olan, bəli. Nə də olmuş olsa onun evladına olmasın. Atlar da deyirlər ki, bizi günahlandırırsınız, həqiqəti bilməyə bilməyə. Əgər Yusif kişinin günü o evdə xoş olsaydı, Yusif kişi nəvələrin, nəticələrinin, gəlinlərinin, balalarının ağışında olsaydı, əhatəsində olsaydı, onlardan sevgi, məhəbbət görsəydi, o vaxt tapıb Naxçıvandan Bakıya heç gəlməzdi. Bəli. Yalan mı deyirəm? Düzdür, Yusif deyirlər ki, biz belə olsa, sizə bir söz deyim. Xəsiyyəti pis belə olsa. Yusif kişi zamanında xəstə həyat yoldaşına dayaq oldu, yanında oldu, onun ağzına yemək verdi. Hər şey elədi. Qızı da deyir ki, mənim anamı döyə döyə öldürüb. Bir dəqiqə, xeyr, xeyr. Ondan sonra, mənə də çox söz deyilir. Qulaq az, bir dəqiqə. Aksi, bir dəqiqə dayan da. Bir dəqiqə dayan. Ondan sonra Yusif kişi evi gördünüz. Qulu qul kimi o boyda evdə. Yusif kişi tək otursun, çərrəsin, ölsün və öləndən də sonra o qarğa quzğun kimi tökülsün evin parçalarına. Onlar deyirlər ki, evlənsin, amma öz yaşına uyğun xanım. Hə. Evləndirən qız bu vaxta kimi atanı qoymazdı belə subay qaldı. Qız dedi ki, evləndirərdi. Ev yoxdur, alardılar. Qızı eyni zamanda dedi ki, Abbas Qulu əmi ilə bir yerdə. Mən dedi, Abbas Qulu əmi gedmiş ki, qonşunuzda kim var idi? Sadəcə bilirsiniz dedi. Qonşunuzda kim var idi? Evladları öz reputasiyalarını qoruyurlar. Onun için neyi biz gedmişdik elçiliyə? 55 yaşı var. Atanız neyiniz ki? Atanız oğurluq eləməyib, əylilik eləməyib. İraq olsun, kimisə namusuna sataşmayıb. Atanız gül kimi gəlib oturub özünə qulaq yoldaşı axtarır. Burada pis kişi, Yusif kişinin əgər bir pis kişi olsaydı, onlar getsin öz işlərinə gəlib burada oturmazdı. Bu Yusif kişinin şəxsi işidir. Bura çıxardıbsınızsa, bir dəqiqə, bir dəqiqə, bir nəfər də var. Gelin oturun yerinizdə.